Bu neft sənayesi ərazisində çəkilən bu kadrlar adi, sıradan görüntülərdir. Bəlkə ekrandan, efirdən hər gün rastlaşdığımız görüntülər. Bu kadrlarla heç kəsi təcrübləndirmək mümkün deyil bugün. Amma 1898-ci ildə Aleksandr Mişonun məhz neft daşlarında, neft sənayesində çəkdiyi kadrlar həm film, həm də tarix oldu. Azərbaycan kino tarixi. Azərbaycan kinosu dünya kinosundan cəmi 3 il sonra, 1898-ci ildə yaranıb. İlk səssiz Azərbaycan filmi Fransadan gəlmiş fotoqraf Aleksandr Mişonun adı ilə bağlıdır. Onun Bakıda çəkdiyi və Fransa kino arxivində saxlanılan Bibi Heybətdə Neft Fontanının Yangını, Balaxanda Neft Fontanı filmləri Azərbaycan Dövlət Film Fondunun təşəbbüsü ilə uzun illər sonra, 2001-ci ildə ölkəmizə qaytarılıb. Dünya kinosunun tarixi nədən başlanır? Kino nümayişdən. 28 dekabr, hamı onu bilir mi? 1895-ci ildə Kapısının Bulvarında Lumière qardaşları kino nümayişini istəyirlər və dünya kinosunun tarixi oradan başlayır. ...1915-ci ildə çəkilən və bir il sonra ekranlara buraxılan Arvad, Neft və Milyonlar Səltənətində və yeni tərzdə Köhnə Əhvalat kimi ilk tam metrajlı bədii filmlərimizin də rejissorları və operatorları əcnəbilər idi. 1935-ci ildə isə Azərbaycanda ilk səsli film çəkilir. Mavi Dənizin Sahilində adlanan filmin rejissoru Boris Barnett və Səməd Mərdanovdur. Qeyd edək ki, Səməd Mərdanov Azərbaycanın ilk professional rejissoru olub. Azərbaycan kinosunun səsli dövrün bir sıra çox maraqlı əsəri var. Onlar rəbiki genə tapılır, gəlir. Dəcəl Dəstə filmi 1937-ci ildə çəkilən səssiz film Bir Qadın Azərbaycanlı rejissor Qəmər Salamzadə çox maraqlı əsərdir. Dünya kinosunun incilərindən biri sayılan, dünya kinematografik irsinə daxil olan Mavi Dənizin Sahilində filmi ilk Azərbaycan səssiz filmi 1936-cı ildə çəkilən uşaq əsərdir bu. Dünyada bütün kinoşünaslar demək olar ki, bu filmin vurğunudurlar. Ты знаешь, какой фильм я тебе сделаю? Представляй себе, море, чайки, 10 баркас, один за один. На каждый баркас 21, 22 музыкант. Səməd Mərdanovun sonraki filmi, Kəndlilər filmi, çox əfsuslar olsun ki, o qədər də belə populyar film deyil, tamaşaçılar tərəfindən o qədər tanım, amma bu sənət əsəri baxımdan Səməd Mərdanov Böyük İzin Steynin tələbəsi idi və mən elə düşünürəm ki, bütün tələbələri arasında ən öz müəllimini, ustadını başa düşən rejissor idi. Bugün əlimizdə olmayan, yandığı güman edilən məşhur Neft və Milyonlar Səltənəti filmindən sonra da özünün qara qızılı ilə Zaqafqaziyanın mədəniyyət mərkəzi kimi tanınan Azərbaycanda neft daşlarından, neftçilərdən bəhs edən kifayət qədər bədii əsərlər yazılıb, mahnılar bəstələnib, filmlər çəkilib. Tofiq Quliyevin Neftçi mahnısı, Tofiq Bakıxanovun Xəzər balladası, Mehdi Hüseynin Abşeron romanı, Tahir Salahovun neftçilərdən bəhs edən tabloları buna örnəkdir. Azərbaycanda neft, neftçilər, neft sənayesi haqqında kifayət qədər bədii, sənətli və cizgi filmləri çəkilib. Bu filmlərin arasında ən çox sevilənlərdən biri isə ifadələri bugün də dilimizdə əzbər olan dahi Rəşid Behbudovun ifası ilə dövrünün ən böyük reytingini qazanan Azərbaycan televiziyasında ilk göstərilən film, Bəxtiyar filmi oldu. Bağışlayın, siz neftçisiniz? Bəli. Çoxdan? 3 ilə yaxındır. Çox sağ olun. Dəyməz. Gedək. Məsələ tamamilə aydın. Yoldaşlar, siz mənə son xəbərdarlıqla şiddətli töhmət verə bilərsiniz. İstəsəniz, adi töhmət də verə bilərsiniz. Mən burada günahkar deyiləm, o artist deyil, o həqiqətən neftçidir. Bu həqiqətə oxşamır, o ki əsl xanəndədir. Neftçidir! Xanəndədir, gedək. Gedək. Məsələ aydındır. Neftçi, xanəndə. Haradasa dünya kinosu ilə yaşı dolan Azərbaycan kinosu gəlin etiraf edək ki, indi ondan yaradıcı baxımından xeyli geridədir. Amma bütün bunlarla yanaşı, ayrı-ayrı rejissorların çəkdiyi ekran əsərləri müxtəlif beynəlxalq festivallara çıxarılır və mükafatlara layiq görülür. Festivallar çox zaman bizim kimi
ölkələrin mədəniyyətini istədikləri kimi formalaşdırmağa çalışır. Bu bir müəyyən şeyləri dəstəkləməklə və s. və s. Bu bağlamda çox ayıq olmaq lazım. Amma onun digər tərəfi də var, gəlir, maddi gəlir. Maddi gəlir məqsədi ilə çəkilən filmlərin də səviyyəsini biz görürük. Bunlar dəhşətdir, bunlar da digər tərəfdən. Bunlar millətin zövqünə çox böyük zərbə vurur və s. və s. Onu göstərir ki, nə festival uğuru, nə də maddi gəlir. Yəni, nə də yerli uğur, nə də festival uğuru ölçü ola bilməz. Ölçü olmalıdır həyatın bədii əksi. Vay dədə, ay Allah, bu qədər də barıt qoyma olar. Ay sənəm, sənəm, harbasın, hanım, tül başı var. Azərbaycan filminin əsasını qoyan Fransalı Mişondan çox illər sonra Frenk və Frenkistan, yəni Fransa kəlməsi Azərbaycan kinosuna yenidən gətirildi. Bu dəfə Fransadan gəlmiş Esteri Xalqarşısı, Rusiyanın məşhur kino ustadı Sergey Yurskinin yaratdığı Həkimi Nəbatət, Müsür Jordan obrazı ilə Dərviş Parisi partladır filmində. Qəribədir desəydilər də inanmazdım ki, bu burada bitir. Azərbaycan kinosunun ən baxılan filmlərindən sayılan bu ekran əsərində bir çox mesaj və maraq doğuran məqamlar var. Frankistandan birbaşa bizə qonaq gəlib. Onu gələ-gələ qarşılayaq ki, dar damağında qalsın. Azərbaycan kinosunun yaranması gününün əbədiləşdirilməsi Ulu Öndər Heydər Əliyevin adı ilə bağlıdır. Azərbaycan kinosuna əvəzsiz töhfələr verən ümummilli derin sərəncamı ilə avqustun ikisi kino günü kimi qeyd edilir. Ümumiyyətlə, kinomuzun şah əsərləri məhz Ulu Öndərin hakimiyyəti dövründə ekran üzü görüb. Moskvanın mani və qadağalarının qarşısını alaraq o dövrdə taleyini xilas etdiyi bir cənub şəhərindən tutmuş, tarixi mövzuda Dədə Qorqud, Babək, Nizami, Nəsimi, Ulduzlar Sönmür kimi ekran əsərləri ilə yanaşı mafiyadan bəhs edən istintaq, həmçinin neft daşı Qara Qızıl, fədakar neftçilərdən bəhs edən neçə-neçə film onun adı ilə bağlıdır. Neft çıxdı, qiyamətdir, əla neftdir. Kino işində Heydər Əliyevin rolu o qədər böyükdür ki, demək olmaz ki, hansı istiqamətdə köməklik elədi və yaxud məsləhətini dedi və s. Bu şəxsiyyətlə bizim kinematografiyamız şübhəsiz ki, sıx bağlıdır. Mən çox cavan idim, əlimdə iki film var idi. Hər ikisinin ssenarisi də mən özüm yazmışam. Və başladım işləməyə. Brejnevin gəlişi gözlənilirdi ki, orada teatrlaşdırılmış yürüş təşkil etsinlər və tamaşa kimi, yəni mobil tamaşa kimi geçsin. Üç rejissor lazım idi, çünki üç hissə var idi. Dedilər ki, bax, Oktay bacarar eləsin üçüncü hissəni. Mən dedim ki, mənim əlimdə iş var, mən eləyirəm onu. Kimsə başqa adam eləsin. Amma bu mümkün olmadı. Biz Bakı Sovetində oturmuşduq və Ulu Öndər gəlir və bir iclas keçirilir. O tapşırıqlar verdi, bəzi şeyləri bizə başa saldı və s. Bilirsiniz, həyəcanlı idim və əlimi qaldırdım. Gördü əlimi, Allah rəhmət eləsin, dedi, buyurun. Dedim ki, məsələ belədir, mən filmlərə başlamışam, iki film əlimdə var. Biri çox belə vacib olan filmdir, Moskva gözləyir. Və amma məni salıblar bu briqadaya, o filmləri kiməsə başqa adama vermək istəyirlər. Mən də həyfslənirəm. Hə, dedi, niyə əlindən alırsınız onun işini? Sındırmayın gəncləri, bu işi də görsün, amma ondan sonra o filmləri tamamlayar, eləyər və nə şiş yanar, nə kebab. Hə, baş üstə dedilər və
mənə belə elədik. 1994-cü ildə Fransanın Nant şəhərində keçirilən Beynəlxalq Kinofestivalda ilk dəfə Azərbaycan filmlərinin nümayişi, Azərbaycan filmlərinin ilk dəfə beynəlxalq festivallara çıxarılması Ulu Öndərin kinoya göstərdiyi qayğının nəticəsi idi. Mən çıxdım səhnəyə və əlimdə prezidentimizin məktubu. Və məktubu oxudum. Əl çalma var, əl çalma var. Və hamı ayaq üstə oldu. Çünki elə şey olmayıb onların festivalında. O Jaladeau, Philippe Jaladeau mənə demişdi ki, bu Avropa üçün birinci dəfədir ki, ölkə prezidenti məktub göndərsin və belə gözəl məktub və festivala uğurlar arzu eləmək, onları təbrik eləmək və belə ümumiyyətlə çox yaxşı bir mətndir. Axırıncı belə ziyafət verildi bələdiyyədə. Bələdiyyə rəisi dedi ki, festival zamanı Nant şəhəri Luara üzərində Bakıya dönmüşdü. Bax belə. Azərbaycan kinosunun keçmiş Sovetlər Birliyində və dünyada məşhur olan ekran əsərlərinin əksəriyyəti bax elə bu binanın pavilyonlarında lentə alınıb. Bir vaxtlar səsli küylü, çal-çağırlı olan Azərbaycan Film Kino Studiyası ümid edək ki, özünün keçmiş şöhrətini yenidən geri qaytaracaq. Kino gününüz mübarək, əziz kino işçiləri.